İqtisadi sanksiyalar altında olan Rusiyada ixracatçılar bir sıra çətinliklərlə üzləşir. Qərb və Amerika şirkətləri Rusiyanı tərk edəndən sonra Çin, Türkiyə, bəzi Asiya və Latin Amerikası ölkələri şirkətləri bu bazara üz tutub. Azərbaycan isə Rusiyanın müstəqil dövlətlər birliyindəki tərəfdaşları arasında ən yaxşı dinamikanı nümayiş etdirir. Rusiyalı ekspertlər də ölkələrimiz arasındakı hazırki iqtisadi əlaqəni yüksək qiymətləndirirlər. Rusiya ile Azerbaycan arasında neft kimyası, yüksek texnologiyalar, İKT, kompüterlerin yığılması ve suni intellektin yaradılması sahasında əməkdaşlıq çok güzel devam edir ve bütün bunları unikal adlandırmaq olar. Ve böyle komponentler bize ne kadar çok verilmese, biz bu məhsulları dost ve etibarlı tərəfdaşımız Azerbaycan vasitəsilə elde edə bilərik. Hazırda Rusiya bazarlarında 20% Azerbaycan kent təsərrüfatı məhsullarına rast gəlmək olar. Müxtəlif tərəvəzləri, göyərti ve emal məhsullarını qeyd edebilirim. Hazırda isə Azərbaycandan payız dövrünə ait mallar, meyvələr, tamat pastası, konservasiya məhsulları gətirilir. Tam əminliklə deyərdim ki, çox dadlı, keyfiyyətli və sağlam məhsullardır. Azərbaycan məhsullarına Rusiya bazarında tələbat artmaqdadır. Bu tələbatı qarşılamaq məqsədi ilə ticarət nümayəndəliyi tərəfindən də müəyyən fəaliyyətlər həyata keçirilir. Yerli şirkətlərə Azərbaycanın ixrac potensialı olan məhsulları barədə məlumatlar verilir. Eyni zamanda Azərbaycan məhsullarının təqdimatı keçirilir, degustasiyası keçirilir. Rusiya Azərbaycanın aparıcı ticarət və iqtisadi tərəfdaşlarından biri olaraq qalır və hazırda iki ölkə arasında ticarət dövriyyəsi artır. Belə ki, keçən il 14%, bu ilin 8 ayında isə 11,5% artım müşahidə olunub. Rusiyadakı mağaza sahibləri də bildirirlər ki, qarşılıqlı sanksiyalar üzündən və qitə ölkələrindən şimal qonşumuza mal axınının məhdudlaşdırılması səbəbindən Azərbaycan məhsullarına ehtiyac durmadan artır. Hazırda da gördüyünüz kimi, mağazamızda Azərbaycan pomidorları var. Hər zaman Azərbaycan narı, alma, xurma təqdim olunur. Mağazamızda təqdim olunan malların çoxu Azərbaycan məhsuludur. Son hadisələrdən əlaqədar Rusiya bazarına qadağan olunan ölkələrdən məhsullar gətirilmədiyindən məhsullarımıza tələbat xeyli artıb. Logistikaya görə məhsullarımızın çeşidini tez-tez genişləndirmək alınmasa da, lakin mən Azərbaycandan gətirilən məhsulların çeşidini artırmaqdan məmnun olardım. Qeyd edək ki, oktyabrın 7-sindən etibarən isə Yaraq Qazmalar Beynəlxalq Gömrük Sərhəd Buraxılış Məntəqəsində aksizli malların rəsmiləşdirilməsi üçün məntəqə də müəyyən edilib. Bununla da azərbaycanlı sahibkarlara aksizli malların ixracının genişləndirilməsinə əlavə imkanlar yaradılır. Bu isə onu deməyə əsas verir ki, bundan sonra da Rusiya bazarında Azərbaycan məhsullarına daha da tez-tez rast gəlinəcək.